Salam, hər vaxtınız xeyirli olsun, dəyərli YouTube kanal izləyicilərimiz. Demək, Masazır qəsəbəsi, Yeni Bakı yaşayış kompleksinin arxa hissəsində həyət evləri massivində 3 sotda yenicə təmirlə çıxmış belə bir gözəl, möhtəşəm həyət evimiz satışdadır. 2 mərtəbə, 5 otaqdan ibarətdir və 2 sanuz və sanitar qovşağı, 1 mətbəxi var. Ümumi 3 sot həyət yanı sahəsində inşa edilib. Evin fasad hissəsini görürsüz, balkonuna qədər var. Gözəl ağ layna fasad hissəsi işlənilib, güllü, çiçəklə hasarında bu gecə plafonları, əlavə olaraq sanitar qovşağı, su trafuna qədər var və məsafədən idarə olunma jali jali sisteminə də təchiz olunublar vəzası, əlavədə əl qapısı var. Evim bir daha təkrarlayaram. Forması bu formadadır. Qoşa daşlı beton monolitli bir evdir. Və çox da zörqlə inşa edilib daxilədə görəcəksiniz. Həyət yanı sahəsində olan sanitar quvşağını görürsüz. Yəni bura da lazımlığın lazım, arasını hamsı var. Qoyuluub artıq həm sağ üstə, həm sol üstə gül çiçək üçün, yəni ağaclar üçün də nəzərdə tutulub və bir neçə ağacda əkilib. İndi isə keçək biraz yerəldə nələr var. Çox da hündür kürsüdür demək olar ki, yəni rahatlıqla bir çəkiliş edim. Yəni fürsüz boyu və rəcis təqribən 2 metriyə yaxın hündürlüyü məsafəsi var. Yəni nə istəsəz burada edə bilərsiniz. İstəşqada olunub. Bir daha təkrarlayiram. Mərtəbə arası da beton monolitdir. Yəni çox da gözəl keyfiyyətdə inşa edilib. Baxın, bu formada, bu məsafədə də arxa hissəsində də yer qoyulub. Yəni rahatlıqla dövr dövrəmə hərəkət etmək olur tam yaşayışlı bir ərazidir. Bilirsiniz ki, Yeni Vaça yaşayış kompleksi ümumiyyətlə zəruri, nə lazımsa var. Təhsil ocağı, istə, məktəb, bağçası, stadionu, bir sözlə gözəl havası olan bir ərazidir. Baxın, həyat gördüyünüz gözəl bir ərazidə inşa edilib. Ümumilikdə 230 kvadrat metr yaşayış sahəsi var. Dəyərliz izləyicilərimiz, demək daxil olduq evə, döşəmə gördünüz laminat, pilləkən qarqır üstə gözəl divar kağızı. Burada da yenə keşək kladovka üçün nəzərdə tutulub. Baxın, pilləkənin alt hissəsindən buran da bağlaya bilərsiniz. Demək, sağda nə yerləşir? Dəhlizdə, sağda belə bir gözəl mətbəx. İndi təbii ki, bunlar yığılacaq. Şəbəkə pəncərə, geniş kvadratura, gözəl təmir. Və elə də hər bu hissədə, sağ hissədə də ölkəyəliş bir qonaq otağı bizi qarşılayır. Aboylarında da fikirlərin divar kağızları ilə dekorla işlənilib gözəl tavan hissəsi. Yəni bu işıqlandırma sistemi həm iqtisadi cəhətdən üstünlük var, həm də gözəl işıq verir, işıqlıdır. Qapılara baxıb görün. Oteləvə qapılardır, gözəldir həqiqətən də. Öz rənginə uyğun sanitar boşluğu bu hissəyə düşüb, genişdir, hətta duş kabinada yığa bilərsiniz. Sənə təxcirışdır. Notarial qaydada inşallah halı səhifdə olunacaq. Təbii ki, belə də burada bir yataq otağı var. Bunun da bir xüsusi tavan hissəsi işlənilib. Kombu sətləri də çəkilib, hazır vəziyyətdədir. İnşallah yer sahibi öz istəyinə uyğun alar qoyar. Qalxan üstə, üstə də bizdə 3 nömrə otaq olmalıdır. Yəni var. Və yenə belə istiqatlı özün rifayetlə qovşağı da var. 6 metr bir az etmədən üstə də nəzərə tutulub, gördünüz kimi qoşa əlavə də pəncərədir. İşıqlanma sistemi üçün qapı balkon sahəsinə təbii ki, çıxışdır. Baxın, burada dəhliz, gözəl tavan hissəsi və bu formada da sağdan taxtalar paylanılır. Hər bir otağında fərqli dizaynı var. İstə var çıxarılır. Bu dəfə havansızsının işlənməsi. Yəni bir-birin təkrarlanmır təmaskına. Burada da böyük bir giriş otağımız var. Buranın da fərqli yenə dizaynına olmuş, sabah hissəsini fikir verib, dekor işlənilib. Gözəl təmirdə həqiqətən də möhkəm tikilidir, keyfiyyətli tikilidir. Yerləşmə yeri də yaxşıdır. Ümumi məbləğ edəcək 145 min dəyərli zərgərlərimiz, yəni 145 minlə 5 minə start, start başlanğıc qiymətdir. Reallıqda məbləğdən endirim nəzərdə tutulur. Baxın buranda tam fərqli bir dizaynı var. Sənətdə təşəkkür edirəm, çıxarışdır. Tam material qaydada, alçaq səfə inşallah başlatacaq. Dairə dizaynımız üç otaqlıdır, 5 otaqlı 1 ton manatlıq poşa daşdı. Yerdən də hündür kürsülü, hətta yəni bir mərtəbəyə məsafəninə qədər hündürlüyü var. Yəni zəncirmiş hissəsindən qapıdan çəkdim sizlərə təqdim etdim. Yəni bir daha da baxın. Tam aydınlıq olsun deyə 145.000 manat endirimi də var. Hansı məlumatlı olduqdan sonra bəyəni bağlamağı unutmayın. Sağ olun və sağ uşluqlar.